Herkese salam qızlar. Necəsiz? İnşallah ki yaxşısınız. Çox şükür, həmd olsun. Mən də yaxşıyam. Gəlmişəm artıq işdəyəm. Biraz mağazinə əl gəzdirdim ki, sizlə rahat-rahat söhbət edeyim. Kofemi də süzdüm. Şirniyyatımı da götürdüm. Sizlə nəyi bölüşmək istəyirəm? Dünən mənim çəkiliş günüm deyil idi. Amma dəvət almışdım. Rəfiqəmi tanıyırsınız zaten. Həmişə görüşdüyüm xanımı məni dəvət eləmişdi. Bəs onlara getmişdim. Onlara deyənə daha doğrusu o məni başqa bir tanış, icmadan tanıdığımız bir xanımın evinə qonaq aparmışdı. Dua günləri idi onların, xristianların dua günləri idi. Onlar özlərinə bir gün seçibdilər. Misal üçün bizdə necə cümə günü falan məsciddə toplaşma, nə bilim, nəsə bir şey olur. Onlar da özlərinə hər həftənin bir gününü özləri üçün dua günü seçiblər. Məni də ora aparmışdı. Getmişdim ora. Hardan başlayım bilmirəm. Yanlış anlaşılmaqdan da qorxuram. Zaten keçən dəfəki söhbətdən sonra gəldilər, yıxdılar, sürüdülər. Ay qızlar, ay xanımlar, ay gözəl insanlar. Orada da dedim, indi də deyirəm. Hətta həmin o insanların yanında da deyirəm, mən dinimi çox sevirəm. Biri yazıb ki, bu gedişlə xristiyan olarsan, biri yazıb ki, oje xristiyansan. Birincisi xristiyandır, müsəlmandır, yahudidir. Bunun heç kimə dəxlisi yoxdur. Din seçimi azaddır. İstədiyim dini seçərəm, istədiyim dini yaşayaram, istədiyim şəkildə Allahıma ibadət eləyərəm ya da eləmərəm. Bunun heç kimə dəxlisi yoxdur. İkinci də ki, mən sizdən qorxuram. Eləsəm deyərəm eləmişəm də. Eləsəm deyərəm hə eləmişəm. Siz niyə narahatsınız ki? Nəysə, belə bir kitabları necə eləyim ki, bu deyəsən buradan tərs düşür. Qabaq kamera ilə çəkirəm deyə. Kitabın adı nədir? O yalnız dülgər deyildi, bilirsiniz. Taxta işindən, dülgərliklə məşğul idi İsa Peyğəmbər. O yalnız dülgər deyildi və İncil verdilər mənə oxumağa. Bir də qızlar, siz bunun gözəlliyinə baxın. Demək bu dua eləyir. Bu qızın uşağınınkiydi. Mən o qədər diqqətimi çəkdi, o qədər marağımı çəkdi ki, o qədər diqqətimi, marağımı çəkdi ki, gözümü bundan ala bilmirdim. Bir dəqiqə çörəyimiz gəldi. Yox, elə bildim çörəkdir gəlin. Hə, nəyə deyirdim? O qədər diqqətimi çəkdi, belə yanımdan ayırmadım ki, qız dedi ki, götür sənin olsun. Çox sevindim həqiqətən, mənə çox sevindirdi. Çox mənə dua eləməyi xatırladacaq, mənə dua eləməyi tez-tez xatırladacaq. Mən də bununla bərabər, bu mənə dua eləyəcək, mən də bununla bərabər özümə dua eləyəcəm. Qoyacam bura, qoy burada qalsın. Nə deyim qızlar, ibadətləri necə idi? Öncəliklə, misal üçün, İslamdakı, bizim dinimizdəki kimi naməhrəm söhbəti yox idi. Heç kimdən naməhrəm kimi davranmırdı. Ay belə, ay o gördü, ay bu gördü. Heç bir söhbətlər yoxdur. Hər kəs bir yerdədir. Heç kimə o nəfslə baxmır, heç kim o gözlə baxmır. Ya heç kimə diqqət eləmir. Hər kəs özünlə məşğuldur. Hər kəs öz ibadətinlə məşğuldur və bir yerdə eləyirlər. İlahiləri var, özlərinə aid ilahiləri var. Çox da maraqlı idi. YouTube'dan səhv eləmirəmsə qurdumu, hardan qurdumu bilmirəm. Heç mən eşitməmişdim elə şeyləri. Hamısı belə xor şəklində onu oxumağa başladılar, onu oxudular. Belə ayaq üstə dayanıb onu oxudular. İsa Peyğəmbərə aid idi, Allaha aid idi. Daha sonra birlikdə dua elədilər. Daha sonra Allahın kəlamını oxudular İncildən. Daha sonra bir üçün dua elədilər. Bir nəfərin müşkülü varsa hamısı yığılıb ona dua elədilər. Sual cavab elədilər, qruplara bölündülər, belə sual cavablar elədilər. Şeytanla bağlı, nə bilim, dua ilə bağlı fikirlərini bir-birindən bölüşdülər. Yəni maraqlı bir gün keçirdilər. Mənim üçün çox maraqlı idi. Nə idi qızlar, diqqətimi nə çəkdi? Mən elə bir biz çay falan içdik. Sonra belə dedilər ki, hə bəs də başlayır dua, başlayır artıq.
biz belə gedəndə mən dedim ki, bir xüsusi hazırlığınız yoxdur, yəni dəst namaz kimi falan da belə. Dedim ki, dua gününə başlayırsınız da, bəs bunun xüsusi bir hazırlığınız yoxdur. Dedilər ki, yox. Yoxdur bizdə. Biz dedilər ki, yox. Dedilər ki, yox. Xüsusi bir hazırlığımız yoxdur. İslamdakı dəst namazın gözəlliyini biraz axtardım orada. İslamdakı belə qüsuldu, dəst namazdı, bunların gözəlliyini, bunların nə bilim şövqünü axtardım orada, amma onlarda yox idi. Misal üçün belə mən onlara sual verdim. Qaqaş getməmişdi. Qaqaş getsə daha geniş bir sual cavab olardı onlarla. Qaqaş getməmişdi. İşimiz çıxdı deyə mən gedəsi oldum, o qaldı mağazində. Hə, nəysə mən onlara sual verdim. Dedim ki, bəs yaxşı. Necədir onlar da qızlar? Kilsə nəyə deyirlər onlar? Məsəl üçün biz Zeynəbiyə, Hüseyniyə deyirik. Onlar da elə yerlərə kilsə deyirlər. Şərt deyil ki, belə kilsə belə bina olsun, nə bilim. Məsələn, bizdəki məscid necədir? Məscid bir də hansısa bir kəslər öz evində Zeynəbiyə düzəldir. Misal üçün bir yer tikir orada, Hüseyniyə düzəldir. Hə, onun kimi bir şey. Bunlar da harda toplaşırlarsa ora kilsə deyirlər. Oranı kilsə adlandırırlar. Çox maraqlı bir şey idi mənim üçün. Çox ilk dəfə olduğuma görə hər şeyə o qədər ayrıntılarından diqqət edirdim ki, hətta insanların orada bir-birindən rəftarına, danışığına belə diqqət edirdim ki, yəni. Nəysə mən onlara sual verdim ki, bəs tutaq da ki, siz belə daş divar olan kilsə, katolik kilsəsi deyirlər, səhv eləmirəmsə. Dedim ki, bəs orada gedəndə belə şeyləmirsiniz, dəst namazı falan almırsınız içəri girəndə? Dedi ki, yox, bizdə də şey yoxdur, bir hazırlıq yoxdur orada girəndə. Bir növ nəyi düşündüm qızlar? Mən dırnaqlarıma görə dəst namaz ala bilmirəm deyə mən məscidlərə, dəst namaz qüsul problemimə görə mən məscidlərə girə bilmirəm. Mən gedə bildiyim yer tək yer İmamzadədir. Başqa heç ara girə bilmirəm də. Yəni qabağından keçəndə o qədər həsrət çəkirəm ki, o qədər belə cızd eləyirəm ki, keşkə girə bilərdim. Amma mən buna icazəm yoxdur. Mən bura girə bilmirəm. Mən girə bildiyim tək yer İmamzadənin o girə bildiyim yeridir. Məscid olmayan hökm yeridir. Hökmü məscid olmayan yeridir. Amma hər məscidin qabağından keçəndə keşke deyirəm, keşke deyib oradan keçdiyim məscidin qabağından keçirəm. Bu arada dodağım hələ də göydü. Hə, nə deyirəm qızlar? Amma onlarda elə bir problem yoxdur. Yəni istədikləri vaxtı, istədikləri kilsənin qabağından keçəndə girib dua eləyə bilirlər, şamlarını yandıra bilirlər. Bu mənim biraz xoşuma gəldi. Çünki mən bu şeydən əziyyət çəkirəm deyə. Ona görə də yəni İmamzadə bizə o qədər də yaxın bir yer deyil, amma mən məcbur oluram Allahın evi niyyətinə ora gedirəm. Amma halbuki mənim yolumun üstündə məscid var, mənim yaşadığım tərəflərdə, yaxınlarda məscid var. Amma mən onlara girə bilmirəm. Mənim onlara girməyə icazəm yoxdur. Halbuki ora Allahın evidir və mən orada dua eləmək istəyirəm, yenə də icazəm yoxdur. Mənim dinimin qaydalarına görə. Amma onlarda belə bir şeyin olmamağı, nə yalan deyim, belə onlarda xüsusi bir tələb olmamağı biraz mənim xoşuma gəldi. Yəni açıq deyim, xoşuma gəldi. Belə qapanma kimi bir problemləri yoxdur. Zaten belə qapanmalıyam kimi bir qorxuları yoxdur. Əndişələr o qədər inanırlar ki, onlar haqq yoldadırlar və onlar qurtuluşdadılar. Onlar buna o qədər inanırlar ki, saç göründü, qol göründü, baş göründü. Bunlardan ötürü o qədər belə önəmsiz bir şeydir ki bu. Çox yersiz bir şeydir də. Yəni onlar artıq qurtuluşun yolunu tapdıqlarını düşünürlər. Biraz o diqqətimi çəkdi. Diqqətimi çəkən çox şeylər oldu, çox məqamlar oldu. Onlar hər həftə orada yığılırlar. Yəqin ki, hər həftə çəkiliş eləyə bilmədim. Niyə? Həm çəkiliş günüm deyildi, həm də növbət dəfə gedəndə xanımdan sonra icazə alaram belə. Səsləri düşməsə də belə biraz belə o görüntünü çəkməyimə icazə versə. Bilmirəm, bəlkə də heç eləməzdim də olsaydı da, bilmirəm. Yəni fikrim həqiqətən onların bundan sonra nə eləyirlər, bundan sonra nə eləyirlər kimi şeylərində idi. Onlar da mən gözlədim ki, mən onlara hər bir şeydə mən onlara sual verirdim. Onlar gözlədim ki, mənim dinimdən onlar da maraqlı gələr, mənə bir şey sual verirlər. Amma heç bir maraqlı gəlmədi onlara. Mənim dinimdən heç bir şey soruşmadılar, maraqlanmadılar. Yəni belə.
Kitabları da oxuyaram yəqin ki. Yəni xanım verdi, oxuyaram. Elə bura qoyacağam. Burada qardaşlara sıra baxar, mən də sıra baxaram. Bu tontişim də burada qalsın. Mənim üçün dua eləsin gözümün qabağında. Heç nə qızlar, belə gəlib pis gəlib qəlbi qaralar, ağzınıza gələni yazmayan, ehtiyac çoxdur ağzınıza gələni yazmağa. Mən yahudilərlə də oturub dura bilərəm, maraqlana bilərəm. Mən zaten istədiyim bir şey idi. Araşdırma aparmaq, amma mənim əlim qolum bağlı olduğuna görə mən bu araşdırmanı apara bilmirdim. Kızımla artıq görüşmüşük. Gedirik, hələm gedəcəyimiz yerə 1 saat var. 1 saat var deyə ona görə şey dedik. 1 saat hələm başımızı qatmalıyıq. Gedək oradan 6 gilas alaq. Gedək Bayraq meydanında yavaş-yavaş gəzə-gəzə biraz alçalarımızı yeyək. Ona qədər də 1 saat deyəndə, yəni 45 dəqiqə falan keçsin, 15 dəqiqə qalmış gedərik məkana. Gel kızım. Sen de geçen geldi. Otursa. Az gel gidelim, ne oturma. Vaxtımız az qaldı. Oraya gidelim. Geri tutana kadar 4 olur. Çatmışıq artıq gideceğimiz yere. Bu de. Yani Super Mario'nun kinosu çıktı. Sen ona bakacağım filme. Gide popcorn'ala. Popcorn içeride böyle. Böyle 5 manat alıyorlar. Yok. Ha. 5 manat. Tamam. Başka karşı. Çık kızım. Sesi çık meleğim. Rana, bir sene 6-7'ni. Zəkiyə deyirəm ki, mehman gəlirlər, ya sən də gəl. Yox, mehman da istəmir. Necəsin? Eşitmirəm. Eşitmirəm. Siz belə yaxşısınızsa, əmin olun ki, mən də çox yaxşıyam dostlar. Bugün burada Azərbaycanın bir uşağının qəhrəmanları var. O qəhrəmanların adları isə atalar və analardır. Mənim üçün bir uşağın əlindən tutan valideyn onun əslində sabahına bir işıq tutur. Və mən bu gözəl balaları sevgi ilə böyüdüm. Gecəsini gündüzünə qatan, onların bir gülüşü üçün bütün çətinliklərə sinə gələn həmin o ata və anaların qarşısından baş əyirəm.
Her şey onun içindir, her şey. Hər Hər zaman şey Rəhman üçün. övladlarımızın iş qəhrəmanı olmamızı arzu edirəm. İndi gəlib Və yazacaqlar ki, indi bəs qaqaş, qaqaş gözəl ilkədir, dostlar, qaqaş artıq bizi idarə sizə edir. bu tədbir haqqında kiçik bir məlumat verim. Bugün Rənaya sürpriz eləmişdim. Belə sürpriz eləmişdim ki, mən buranı Instagramda gördüm. Bəs görən kimi tez biletini aldım ki, Rəna bu xarakterləri belə canlı şəkildə görsün. Amma Rənaya bildirməmişdim. Sürpriz edirdim ki, həmin gün aparanda elə bilir. Sonra bir gün öncə axşam getdim ki, bəs deyir ki, sabahları mən atamın yanına gedirəm, orada qalacağam. Hə, bəs Rəna belə elə dedim ki, onda gəl sənə bir şey deyim, sən bir gün gözlə. Mənim sənə bir sürprizim var. Sən demə atan, sən getmə atana denən ki, bəs sabahlarım gələrəm. Hə, o da zəng elədi, dedi ki, bəs mamamın mənə sürprizi var idi, mənə deməmişdi, bir gün sonra gələrəm. Nəysə bu işi belə yoluna qoydum. Həmin günə saxlasaydım, vəbşə yəni çox yaxşı olmazdı. Ondan sonra sürpriz elədim, gətirdim onu bura. Mən bugün demək istədiyim başqa bir şey var. Çox xanımlar gəlir yazır ki, bəs siz Rəna ilə qaqaşın arasında fərq qoyursunuz. Bu həmişədən yazılan bir şey idi. Siz Rəna ilə qaqaşın arasında fərq qoyursunuz. Heç bir fərq yoxdur. Elə bir şey niyə düşünürlər bilmirəm. Mənim 2 övladım var. 2 övlad anasıyam. Biri artıq böyüyüb, həyatın içindədir, öz ayaqlarının üstündə durandır. Məndən məsləhət yox da, mənə məsləhət verir. Mən onu idarə yox da, o məni idarə eləyir. Digər isə hələ uşaqdır, balacadır, balaca tıqqılı bir qız uşağıdır da, yəni balacalığını yaşayan bir körpədir hələ. Amma təbii ki, yaş nə olur olsun, boy nə olur olsun, ananın sevgisi bölünmür, ananın sevgisi ölçülmür, ananın sevgisi müqayisə ediləcək bir şey olmur. Mənim oğlum mənim artıq qucağıma sığmır. Heç sığsa belə mənim oğlum mənim sığalımı sevməz. İstəməz ki, onu belə Rəna kimi əzizliyim, belə nəvaziş göstərim. Təbii ki, qəlbimdə o mənim ilk övladımdır. Neçə yaşı olur olsun, mən onu yenə əzizləyirəm, sığallayıram. Amma belə o artıq öz yolunu gedir, öz qərarlarını verir və bəzən ana nəvazişinə yox da ananın dəstəyinə artıq ehtiyacı var onun. O mənim onu sığallamağımı istəməz, onun qərarlarının arxasında durmağımı istəyər. 9 yaşında olan qızım isə hələ saçının oxşanmasına, qucaqlanmağına, nazla sevilməyə ehtiyac duyur. Hələ o balacadır. Bu fərq deyil. Bu yaşın, mərhələnin tələbidir ki, uşaqlar arasında istər-istəməz buna əməl eləməyə ana məcbur qalır. Mən misal üçün Rənanın yaşıdlarının yanında Rənanı əzizləyəndə, ana sənə qurban olsun, canım sənə qurban olsun deyəndə Rəna belə əriyir, forslanır, nə bilim xoşuna gəlir. Amma mən qaqaşa maman sənə qurban olsun desəm, mənə göz ağardır ki, neynirsən ay mama insanların içində. Misal üçün biz tək söhbət eləyəndə fərqli söhbət eləyirik, fərqli davranırıq, amma başqa adamın yanında o mənə fərqli davranır, mən ona fərqli davranıram. Misal üçün evdən çıxanda Anişko, mən getdiyim kimi belə şirinlik eləyib çıxır. Məsələn, kimlənsə çıxanda, dostu gəlib bunu aparanda, mama, mən gedirəm deyə belə səs tonu belə dəyişir də. Yəni mən də hər ikisinə də onların ehtiyac duyduğu sevgini göstərirəm. Nə qədər, nerede, nə zaman ehtiyac duyurlarsa, mən də onlara o qədərini göstərirəm. Yaş səbəblərinə görə də birinə güc verirəm, birinə qucaq. Məsələ budur ki, bunu mənə ana olmayan biriləri yazsa, nə bilim, övlad sahibi olmayan biriləri yazsa, deyirəm ki, bilmir də bu hissi. Bacı qardaşdan səhv salıbdı, bu bacımı daha çox istəyirəm kimi, ki elə də bir şey deyil. Amma bunu ana olanlar gəlir yazır, ailə sahibləri gəlir yazır mənə. Bu məndən bağlı olan bir şey deyil qızlar. Sadəcə kimsənin analığı sorğulanacaq bir mövzu deyil də. Hər kəs özü qədər anadır, hər kəs qəlbi qədər anadır. Mən öz övladlarımı necə böyütmüşəmsə, necə böyütdüyümü, onların nəyə ehtiyacı olduğunu ən yaxşı bilən insanam, nəyə harda ehtiyac olduqlarını üzlərinə baxan kimi kipriklərinin tərpənişindən bilən insanam. Və mən bilirəm ki, sevgim ədalətlidir, sadəcə eyni formada deyil, o da onların formasına görə dəyişibdir. Mən birinin saçını sığallayıram, birinin çiyinlərinə güvən verirəm. Birini səni qoruyuram deyirəm, birinə sənin yanındayam deyirəm. Bu ədalətsizlik deyil, bu analığın ən doğru, ən düzgün formasıdır. Və qınayanlara buradan deyirəm ki, nə səbəb görürsünüz, qınayırsınız onu bilmirəm.
Yəni analıq kənardan baxıb ölçəcək bir şey deyil də. Ana olmaq hər övladın qəlbinə ayrı-ayrı yol tapmağı bacarmaqdır məncə. Mən özümə güvənirəm ki, bu yolu tapmışam. Hər iki övladımın da bütün varlığımla sevirəm. Sadəcə sevgimin dili fərqlidir və bu fərqi tapdığım üçün də qürur duyuram. Anne, bak. Diyelim ki, bir daha filme vakit hiç yok. Ben gelip yatacağım. Niye yatsın? Tembelsen. Düzdüm ben. Düzdüm ben. Düz değilim nene, düz değilim baba. Ay baba, bak sen. Ben niye baba değilim? Ay baba. Değil açıyorum. Sen sormasa bir şey olur. Ben yatmaq istəyirəm. Mən işarə etmirəm. Mən yatmalıyam. Yat da sərsər. Gecə yat da sərsər yat. Düzdəmirəm baba, düzdəmirəm. Hər bir şey deyil. Bura Sabir küçəsidir. Gəncənin Sabir küçəsidir. Çox qəşəng, səliqəli bir yerdir. Gəlmişik oradan keçib, amma buradakı bir yerdə oturmaq fikrimiz yoxdur. Buradan keçib gedib başqa yerdə oturacaq. Sadəcə yolumuzu buradan saldıq ki, bura qəşəngdir. Onların şeyləri odur da, gəlsən belə səhər oyanan kimi səndən pis enerjilər çəkirlər və sənə qəşəng aura, yaxşı enerji ötürürlər. Özləri də onu götürür. Özləri də səndəki pis enerjini götürür. Sərgi var, Rəna, gəl baxaq. Sərgi? Sərgi olanda çoxsa əl işləri filan olur da. Siz bu ayrı şey olmaz da. Nə? Bu. Bu sərgiyə aid deyil, Rəna, o sərgi. Bunlar hamısı əl işləridir, bax, Rəna, əl toxunmalardır. Maraqlıdır, hə? Bunlar şeylerin yarısı. Əl işləri. Belini düz tut. Belini de düz tut diyen gibi eğilir. Belini düz tut diyende niye? Daha da eğilsen ki belini, ben onu anlamadım. İrana gel. O belini düz tutmak değil. Demek kızlar, istediğim Midori kafe buradadır. Ama burada bir tane de Bon kafe var. O daha çok dikkatimi çekti, ne yalan diyeyim. Ama niyetimiz burada. Yani koy niyetimizi eləyək, niyetimizə gəl. Növbət dəfədə bura gələrik. Burada qəşəngdir. Bon kafe yan yanadılar zaten. Ama bugünlərim istəyim bura gəlmək idi. Qoy bura olsun. Midori. Kızlar, kızım burada oturmak istemedi. Niye oturmak istemedin Rana? Çünkü dekorları geçecekti. Prosta istediğim tort yok. Ha, kızım bilinçik tort istəyirdi. Dadlıda yediğimiz kimi, çiləkli yediği tatlıda ne istəyirsən? Ha, kızım bilinçik tort istəyirdi. O da burada nəsə şinyatları beyninə batmadı deyə orada oturmaq istəmədi. Həm də 5-6 stol var idi. Onun da 3 stolunda cüt-cüt belə əks cinslər oturmuşdu. Mən özüm də narahat olardım deyə onu çox eləmədim. Gəldik Bon kafeye. Görək kızımın burada bəyəndiyi var mı? Yox. Bana vapşe. Çayçı gibi bir yeriymiş. Ay. Sessiz. Pizza yok. Pizzalar yok. Benim kızım pizza sevmiyor. Zəhləmdir. Dönerler var. İstesen dönerlere bakabilirsin. En güzel intikam başarıdır. Seni sevmeyen herkesi üzer. Bu da düzdür. Maraqlı. Bu tərəfləri oxuya bilmirəm, amma bunlar maraqlıdır.
Biz yemeğimizi yedik. Ben buraya gelmiştim ama Rana ilk defa dediler kızım gelsen. Ben buraya gelmiştim ama Rana gelmemişti. Bu Alaturka yok, o bir Alaturka'ya gitmişti. Neyse, indi burada puan verək. Başlayaq öncə frinərindən. Fri nətər idi Rana? Normal idi, prosta şey, duzu çok azıydı, onu hoşlamadım. Bir de şey yoktu, ketçupu. Ketçupu biraz, ne bileyim, bir tane bir şey var idi, hiç hoşlamadım. Странный bir dad var idi, hə, onunla deyil. Şey, ondan da bir tane bu 5 puan kırdım. Fridən 5 puan versən, onun üzərindən 5 versən. Hə. Salata? Salata 3, hoşlamadım. Salatı Rana xoşlamayıbdı. Mən düşünürəm ki, Rana heç bu salatı xoşlamır. Yəni bura ait bir şey deyil, bu salatı xoşlamır. Lahmacun? Lahmacun normal idi. 8. Lahmacun da biraz super deyildi, amma belə pis də deyildi. Yaxşıydı. Salatı mən xoşladım, mayonezini bol eləmişlər. Rana zaten mayonezini xoşlamamışdı. Frisi də yaxşıydı. Qəşəng yeməkləri bu arada isti-isti gəldi, dadı dəyişmədən. Fri də, lahmacun da tüstüsü belə çıxa-çıxa gəldi. Mənim lahmacuna puanım 8, salata puanım 8, friyə də puanım 8 oldu. Rana amma yıxdı sürdü. 5 puan friyə verdi. 3 puan salata verdi. Lahmacuna 8 də lahmacuna verdi. Yanında insaflı davranıbdı. Çıxdıq qızlar. Doydun Rana? Hə, doymuşam. Allah qazancımıza bərəkət versin. Hər birimizin Allah qazancımızı bol eləsin. Uşaqlarımızın ürəyi nə istəyir, uşaqlarımızın ürəyi hara getmək istəyir, nə yemək istəyirsə, hamısını eləyə bilək inşallah. Mən uşaqlarıma elədiyim nə varsa onun Allah mənə 5 qatını geri verir də. Ona görə hər şeydən, həyatda hər şeydən kəsərəm, hər şeydən azaldaram. Amma uşaqlarımın heç nəyindən azaltmaram, heç nəyindən kəsir qoymaram. Əminəm ki, bütün valideynlər də mənim kimidir. Geldik, artıq çatdıq avtozavoda. Əyləndik, dedik, güldük, gəzdik, yedik, içdik. İndi gedirik evə, zaryatkam artıq 2%'dir. Gedirik artıq evə, gedib yəqin ki, daha yemək də yemərik. Evə gedərik, əlimizi, üzümüzü yuyarıq, rahatlanarıq, uzanarıq yatağımızda, qızımla kitabımızı oxuyarıq. Rana aşağı elə. Ay kızlar, siz Renat'ın koftasına baxın. Ayağa dur baxsınlar Renat. Rana ona hediye alıbdı. Beğendin Renat? Çok beğendin. Çok qəşəng yaraşdı elə kızlar. Ay Rana sus da, kamera çəkin. Kamera çəkəndə susmaq lazımdır elə Renat. Hə. Ay kızlar. Kamera çəkəndə onda sən niyə susmusan? Dayan. Ay kızlar. Renat deyir ki, mənə bu rənglər çox qəşəng yaraşır. Bəs sizcə yaraşır Renata bu rənglər? İndi qoy komment yazsınlar aşağı. Mən sənə oxuyacağım, yaxşı Renat onların kommentlərini. Sən də qızlara salam de. Rana bir dəqiqə saxla da onu. De. De. Nərminə də salam de. Yox, denə Nərmin salam. Nərmin səni çox sevir Renat. Burada da vlogumu tamamlayayım. Kızımla günümüzün geri kalan hissəsini özümüze ayırdıq. Kitabımızı oxuduq. Gələn izləyən hər kəsə təşəkkür edirəm. Xoş rəyləriniz üçün Allah hər kəsin qəlbinə görə versin, hər kəsin ürəyinə görə versin. Növbəti videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Hələlik.